Ama kardeş, yolunuzun Nakşibendi'ne çok gelmiş. Çok gelmişsiniz. Hoş geldiniz size. Çok çağlar, çok güzel dedi. Çok çağlar. Çok çağlar, çok çağlar. Yok. Hoş gördük her birbirinizi, aziz konaklar. Hoş gördük, hoş gördük. Hoş gördük, güzel gelin. Yatarsın, havarla yok. Sağ olun, aziz yiyenler. Hələ burada masa ətrafında oturanların kimliyini saçqılamamışdan əvvəl sizə hara qonaq gətirdim deyim. Ümumiyyətlə bilirsiniz, Naxçıvan başdan ayağa tarixi memarlıq abidələrlə zəngindir. İndi içərisində olduğumuz bu maraqlı tikili, o qədər unikal bir tarixi memarlıq abidəsidir. 14-cü əsrin əvvəllərində inşa edilmiş buzxana. Buzxana deyiriksə, demək... Aydın bir şey burada, buz saxlanılıb. Mən birinci dəfə idi ki, Azərbaycanın başqa yerlərində olduğundan xəbərim yoxdur. Getdiyim rayonlarda qarşılaşmışam. Amma Naxçıvanda, Ordubadda var bir buzxana, bir də Naxçıvan şəhərində var. Bilirsiniz, Naxçıvan orta əsrlərdə Atabəylər, Eldəgizlər dövlətinin paytaxtı olanda Naxçıvan memarlığı özünün ən yaxşı dönəmlərini yaşamağa başlayıb, inkişaf və çiçəklənmə mərhələsinə qədəm qoyub ki, bu memarlıq abidəsi də həmin dövrün məhsuludur. Bəs buzxana nədir? Sizlər deyirsiniz, yoxsa mən deyim Naxçıvan sakinləri? Siz desəz, daha yaxşı. Mən deyim. Siz söz ustasısınız. Yox, bildiyiniz, əlavə edəcəyiniz bir şey varsa deyin, sonra mən əlavə edəcəm. Ki, onu istiliyanda burada sarınlayırmışlar. Elə deyil. Deyim sizə. Deməli, bilirsiniz, Naxçıvanın qışı soyuq, yayı da hədsiz dərəcədə isti olur. Qışda soyuqlar o dönəmlərdə o qədər güclü olurmuş ki, çaylar belə donurmuş. Və çaylar donanda adətən buzxanalar qədimdə çayların sahilində, yaxınlığında, məcrasında yerləşirmiş ki, o buz donanda onu kərpiz formasında lay-lay kəsib, gətirib buzxanada saxlayarlarmış. Əriməsin deyə və havalandırma içərdə elə təmin olunub, yəni memarlıq üslubu baxımından elə tikilib, bu tikilidə saxlanılan buzlar yaya qədər qalırmış. Yaya qədər. Və yayda o buzu nəyiniyirlərmiş? Arıdıb suyun içirlərmiş. O da olar, amma ticarətdə, ərzaq məhsullarının saxlanılmasında, eyni zamanda təbabətdə həmin buzlardan istifadə edirlərmiş. Hətta 19-cu əsrin axırı, sonları 20-ci əsrin əvvəllərində bizim dəyərli ədibimiz Mirzə Cəlilin buz hekayəsini yəqin oxumusunuz. Orada da var ki, Naxçıvan şəhərinin müxtəlif meydanlarında, bazarlarda, küçələrdə buz kərpizlər satılarmış və insanlar onu alarmış. Alıb. 5 düşür mənə. 5 yox, çörək düşür, sənə. Alqışlayaq bir-birimizi və buzxananın qonağıyıq. Və bir neçə il əvvəl bu qədim tarixi olan buzxana abadlaşdırılaraq, bugün sizlərin, bizlərin ixtiyarına verilib ki, bugün burada milli mətbəximizin təbliği ilə məşğul olur dəyərli dostlarımız. Az sonra xanımlar yəqin ki, Naxçıvan yeməkləri haqqında məlumat verəcəklər. Və mən yavaş-yavaş yeməkdən söhbət düşmüşkən yaxınlaşıram bu dəyərli xanıma, Xatirə xanım. Xoş gəlmişsiniz. Təşəkkür edirəm. Yolçu qardaş, xoş gəlmişsiniz. Sizə xoş gəldim deyirəm. Bu gözəl qədim Nəxşicahan torpağında axır ki, yolçu qardaş, sizi də gördük. Biz bugün xoşbəxtik ki, bu gözəl diyarda, qədim diyarda, Nəxşicahan diyarında yolçunu biz alqışlayırıq, salamlayırıq. Yolçu qardaş, bizim burada milli yeməklərimiz düzülübdür. Mən istəyərdim ki, öncə turşu qoyulub, çaşır turşusu deyirik. Baldırqan turşusu deyirik. Adətən turşular insan orqanizminə ziyan, duz ziyan gətirəndir. Ancaq bu turşular o qədər əhəmiyyətli insan orqanizminə çox xeyirli, ürəyə, böyrəyə xeyirlidir. Bu baldırqandır, bunlar. Bu da çaşırdır. Bizim o dağlarımızda bitər. Hətta belə çayında, baldırqanın çayı da çox ətirli, təravətli. Hər tərəfli xeyirlidir. Desəm ki, biz uşaqlıqdan bu yeməklərlə böyümüşük. Bizdə qavırma deyirik uşaq Alqışlayaq. Hətta buna çoban şorvası, mənim anam rəhmətlik çoban şorvası deyərdi. Bunun içərisində mıxəşər var, ləpə deyirik, biz mıxəşər deyirik. Demək olar ki, bu xorək, bu milli yemək elə ancaq Naxçıvana aiddir. Naxçıvan qavırması, çoban şorvası deyirik biz. Və qışa qədər saxlaya bilirsin onu yağımsində. Bəli, o qışa qədər, hətta biz onu yaza qədər saxlayırıq ki, bayramdan sonra göyərti çıxanda o qavırma ilə göyərtini ispanağa
ələyzi, qaz ayağı deyirlər bizdə, gözəl bir bitkilərdir. Onu bu qavurma ilə qızardıb yeyəndə, inşallah gələrsiniz, ondan qızardarıq. O qaz ayaqlar çıxanda, onda görərsiniz ki, deyir ki, yeyəsən qaz ətini, görəsən ləzzətini, yeyəsən naxçıvan qavurmasını, görəsən ləzzətini. Təşəkkür edirəm. Bu qatıqlamadır. Mən avdıq haqqında söhbət eləmək istəyirəm. Bu qatıqlamadır. Ancaq orada çörək doğramızı sizinə. Yolçu qardaş, mənim anam uşaqlıqda avdığı, bu avdığı böyük ləyən, belə ləyəndə qoyardı. Qatığı külfətə bəs edir. Külfətə bəs edir. Qatığı çalardı, onun içərisində xiyar doğrayardı. Şüyüd, keşniş doğrayardı, reyhan, pencərlərdən doğrayardı. Sonra da bu lavaşı, naxçıvan lavaşıdır bu. Bu quru lavaşı. Ay Allah, ağzımdan qara sular axır. Bu təndir lavaşı, naxçıvan lavaşını doğrayardı bunun içinə. Hər uşağa bir çömçə, hər qaba qoyardı. Həm yayda sərinlədici, həm təmiz, ümədə baxacağı pozulmayan o ağartı yeməkləri, həzmə rahat gedən yeməklərimizdən. Gözəl təqdimat elədiniz. Təşəkkür edirəm. Sağ olun. Öz-özünü təqdim eləmədi, amma mən deyim. Xatirə xanım və ətrafında yığışanlar, dəyərli musiqiçilərimiz hamısı Naxçıvan Dövlət Filarmoniyasının solistləridir. Əməkdar artistisiz həm də. Uğurlarınız, şan şöhrətiniz həmişə boyunuzu açsın. Çox təşəkkür edirəm. Həmişə də belə güləriz olun. Sağ olun. Və ən əsas məsələ anarkeş bir tərəfə. İndi siz onları alqışlayırsınız. Bizim Naxçıvanda təhsil alan, Naxçıvandakı universitetlərdə təhsil alan əcnəbi tələbələr. Yaxdan yəqin ki, başlıqda da cavab, qara şaqala kimi oğlan kimi idi, danışdırırdım. Amma səbirsizliklə gözləyir ki, o oradan eynir. Naxçıvanda təxminən 100-ə yaxın əcnəbi tələbə təhsil alır ki, onlardan bir neçəsi bizim qonağımızdır. Bu günlərim həm Azərbaycan musiqisinə qulaq asacaqlar, onsuz da burada yəqin ki, tamaşalara gedirsiniz və ya müxtəlif konsertlərə gedirsiniz, onun sonra Naxçıvan mətbəxini yiyirsiniz, amma bizlə bir yerdə başqa cür maraqlı olacağına inanıram. Adı Samsındır, Samsın, amma deyir mənə Samad deyin, qağa. Eləmi? Əli. Didanış, kimlər var dostların, adlarını da hansı ölkələrdən də hard oxuyurlar? Mənim adım Samsındır, mən özüm Nigeriya vatandaşlıyam. Nigeriya? Nigeriya vatandaşlıyam. 2011-də Naxçıvanda gəlmişəm oxumağa, mənə tip fakültəsi, müalicə işi üçün 3-cü kurs tələbəsiyam. Yanındakı Bangladeş vatandaşlı oğlu da qardaşımdır. O, özüm Bangladeşlidir, o beynəlxalq münasibət ələqəldə oxuyur 4-cü kursda. Ürdaşı xanəyim, o Slovakiyadır, adın Veronikadır. O şey... Veronika oxuyur? Veronika, o iqtisadiyyatda oxuyur. İqtisadiyyat, aha. Magistratura diyor, magistratura. Eşşəyin. Ürdaşı xanəyim, o mənim bibim qızındır. Wow, bibin qızıdır. Ne göysək bibisi qızı var bunu? Adı nədir? O, adı Nidera deyir. Nə? İdera. İdera. Mənim üçün mitzik fakultası da oxuyur, birinci kurs tələbəsi deyir o. Təzə gəlib elə. Sənin yanda darıxmaz. Hə, qardaş, yox, 4-cü kursdadır qardaş. Gələcəyin həkimlərdir. Naxçıvanda təhsil alıb, öyrənib, gedib Nigeriyada çalışacaqlar. Və sonraki iki dostumuz? Onlar pakistanlıdırlar. Pakistanlılardır. Onlar pakistanlıdırlar. Onlar... Necə? Bizi oxşuyurlar elə onlar. Onlar təzə gəliblər, elə bir dördə idi burada, azıqlı qızlar, yəni dil öyrənmələrdir. Laf yaxşı, var olun dostlar, təhsilinizdə uğurlar arzuluyuruq. Cuma öyrəmci Naxçıvanda vaxtınız səmərəli maraqlı keçir. Sağ olun. Bu gün elə maraqlı olacaq. Allah var eləsin, çox sağ olun. Neyniyək, yeməklər haqqında məlumat aldıq, əcnəbi tələbələrlə tanış olduq, bir əlavəniz var idi. Nəsə dediniz elədi? Çalıq oxuyaq da. Nə tər məsləhətdir. Deməli, buzxana haqqında məlumat verdik tamaşaçılarımıza. Mən də keçim, yerimi alım. İfanızda gözəl bir Naxçıvan havasına qulaq asıb, sonra sağollaşacaq. Buyurun, söz sizdədir. Naxçıvanda
Nakhçıvan'dadır, Nakhçıvan'dadır. Gözlerin servati, ellerin varı, Samsun'un bibisi kızı. Nakhçıvan'dadır, Nakhçıvan'dadır, Nakhçıvan'dadır. Vetenim şehrine halim, çağırır amelleri yapalım. Hürmet görmeyi isteyen nakşi cihanıma gelsin yapalım. Becerip baştan başa şehirleri, kentleri yapalım. Şehirleri, kentleri yapalım. Cennet görmek isteyen, cennet görmek isteyen bu güzel Nakhçıvan'a, nakşi cihana gelsin Eydar. Qonaq olduğumuz növbəti məkanı tanıtmamışdan əvvəl maraqlı bir tarixçə danışmaq istəyirəm. Keçən il Qırımdan hazırladığımız verilişi izləyənlər xatırlayar. Burada müxtəlif kurort müəssisələri, ocaqları var idi ki, onlar həmin yerləri gəzəndə maraqlı bir görüntü ilə üzləşmişdik. Deməli, palçıq müalicəsi ilə və yaxud digər müalicə prosedurlarına məşğul olan müəssisələrin birində divarın içərisini duz qatı ilə tamamilə örtmüşdülər. Soruşanda oranın baş həkimindən ki, bunu nə edirsiniz? Dedi ki, duzla müalicə yöntəmidir, üsuludur. Bronxial asma, tənəffüs yolları, ürək damar xəstəliyi olan insanlar üçün burada müəyyən prosedur tətbiq edirik. Orada onlara demişdim ki, yəqin ki, xəbəriniz yoxdur, Naxçıvanda Duzdağ Fizioterapiya Mərkəzi var, hansı ki, Allahın yaratdığı təbii nemətdir. Gördüyünüz, bax, hazırda arxamda görsənən həmin o dağın altı nəhəng böyük bir duz parçasıdır, hansı ki, onun içərisində lağım ataraq gözəl bir müalicə müəssisəsi arayərsəyə gətiriblər. Uzun illərdir bu müalicə müəssisəsi fəaliyyət göstərir. Hansı ki, yaxın qonşu ölkələrdən xəbər olanlar gəlirlər burada müalicəyə. Amma Qırımdakıların bundan xəbəri yox idi. Onlara deyəndə ki, bizim belə bir nəhəng müəssisəmiz var. Həsəd aparmışlar ki, kaş ki, bizdə də olsun. Çünki orada da insanların çoxusu bu asma, bronxial asma xəstəliyindən əziyyət çəkirdilər. Bir sözlə sizi Duzdağ Fizioterapiya Mərkəzinə qonaq gətirmişik. Az sonra bu balaca evcinin içərisindən keçib, bu arxamızdakı nəhəng təpənin altındakı böyük o duz parçasının içərisində oyularaq, ovularaq salınmış müalicə mərkəzindən tanış olacaq sizlə bərabər. Ay, salam, məlleykim, əziz Duzdağ müalicə müəssisəsinin işləri. Hoş gördük. Necəsiz, Bibican? Həmişə yaxşı olasınız. Doktor, sizi tanıyaq. Ustam Süleymanov, Duzdağ Fizioterapiya Mərkəzinin baş həkimi. Baş həkim, əla, gözəl. Əziz yəndər, bir yaxşı da dedim, lağım, ana görə bilirsən, sizə gör, zəhmət olmasa oranı görsə, dağın altına lağım atıblar. Bəh-bəyində onun içərisindən keçib gedəcəyə o müəssisəyə. Bəli, 340 metr məsafədir, palatalara qədər olan məsafə. Palatalar var duzun içərisində əməlli. Nəyək, burada danışaq məlumat verirsiniz ki, burada hansı müalicə, hansı xəstəliklərin müalicəsi həyata keçirir? Məlumat verə bilər, istərsə də keçib içərdə məlumat verə bilər. İçərdə maraqlılar da yox. Hanımlar, siz onsa iş yeriniz buradır, hər gün görürsünüz buraları. Bizim üçün ilk dəfədir deyə maraqlı olacaq, həmçinin izləyənlər üçün də. Nəyək, yol alaq ora doğru. Buyurun, buyurun xanımlar. Müzik
Wow, doktor sadəcə möcüzədir. Rəsmən möcüzədir. Bunu bu şəkildə, bu lağıma atmaq burada həqiqətən də uzun illər aparıb da. Əlbəttə ki, haradasa 4-5 min il bundan əvvəl Naxçıvanda duz çıxarılıb. Yəni bizim meyrədən əvvəl. Biraz mükəmmel zəhmət olmasa. 1927-ci ildən də sənay üsulu ilə çıxarılıb. Əvvəlcə Naxçıvan elə İpək yolunun bu duz İpək yolunun kənarında yerləşdirilib. Yerləşirmiş, yəni duz qızıla bərabər. O vaxt bu duzu qida kimi qəbul edirdi. Əlbəttə indi də qida kimi qəbul olunur. Tərkibi saf olan duzdur. Ona görə də müalicə effektdə möcüzədir. Həm şaxta dediyim kimi. Qalınlığı, hündürlüyü o təpənin harasına qədər? Hardasa 110 metrə qədər qalın. Biz 60-80 metrdən ta 110 metrə qədər dərinliyi var. Duzun səviyyəsi ancaq 9 metrdir. 9-10 metrdir. Lap yaxşı. Bu da VIP kabinetdir. Dekorativ bir. Dekorativ. Birinci lağım aşağı getdi, sonra yuxarı qalxdıq, təzən dırmaşdıq yuxarı. O qalxdığımız yoxuşu xəstələr ilkin gələndə 5-6 gün çıxa bilmədiyi hallarda otura-otura 5-6 gündən sonra da sərbəst 2-3 dəfə çıxıb düşdürürlər. Ümumiyyətcə... Nə qəşək genişliyə gəldik, çıxdıq. Sağa-sola əməlli geniş... Hələ, hər tərəflər palatalardır, xəstələr... Tam bir mağaradır da, tam bir mağara. İstirahəti, malicəsi... Anar qardaşımız adır, aralanaq yol verək. Əziz izləyənlər, genişliyə bir baxın. Deməli, palatalar o gördüyüm yerlərdir da, yəqin ki, elə. Bəli, əsasən burada tənəffüs yollarının qeyri-spesifik xəstəlikləri, yəni allergirinit, polinoz, bronxial asmanın hər iki atopik infeksiyon allergi forması və xroniki bronxidi müxtəlif formalarının müalicəsi aparılır. Yəni, müalicə effekti uşaqlarda 95% sağalma. 95% uşaqlarda, böyüklərdə 75-80%-dir. Yəni, təbii ki, xəstələr 3-4 il ardıcıl gəlmək lazımdır. Yəni, bu il gəldim, səhətim düzəldi, növbəti il gəlməsə, yəni, o effektini itirəcək. Hansı ölkələrdən, başqa ölkələrdən gəlirlər? Demək, əsasən, keçmiş Sovetlər Birliyi Respublikalarından, yəni Rusiya... Qardaş ölkələr olmuşuq deyə vaxtı ilə, eləyim də qardaşlıq, düzdür, sadəcə məlumatları, bilgilər olub. Orta Asiya Respublikalarından, əsasən Qazaxıstandan, Düşmənistandan, sonra Avropadan, Türkiyə Respublikasından, İran İslam Respublikasından, yəni xarici dövlətlərdən gələn, haradasa il ərzində bir 400-500 nəfər xəstəmiz xarici dövlətlərdən gəlir. Yəqin ki, gələcəkdən də... Dövrə vurduq ki, unikallığını görmüş olasınız. Yəni, bunları da bizim xəstələrimiz... Wow, burada şəkili var. Əfin hazırlanmış, Məmməd Ərazin həmçinin. Onu duzun üstündə özləri düzəldib. Yox, daşın üstündə çəkilib. Bir xatirə kimi malicə olan xəstələrimiz tərəfində. Bəlkə bu yerlərə bir də gəlmədim. Duman salamat qal, dağ salamat qal. Darı dağ salamat qal, duz dağ salamat qal. Ruslan doktor salamat qal. Xəstələriniz varmı isə onun üçün? Bəli, varımızı 4 xəstəmiz var. Hazırda palatalarında. Ay, salamu əleyküm. Bax, bax, yeriniz rahat da. Xoş gördük, nə dərsiniz? Salamu əleyküm, zaman oğlan. Salamu əleyküm, qardaş. Adınız nə, dayı? Oktay. Oktay. Evet. Ha, haradansız? Türkiyədən gəlmişim. Hə, belədir. Harasından? İcazı verin. Malatyalıyım. Malatyadan? Evet. Ha, lap yaxşı. Necə ilə gəlib gəlirsiniz bura? Buraya ilk gəlişim benim. Bu, bundan bir 10 gün, 12 gün öncə geldim. Çox perişan vaziyyətdə. Ama şimdi koşup çıkabilirim. Derdin ne abi senin, derdin ne? Asma, asma hastalığı. Asma, ha. Evet. Ne iş görürsünüz? Ben mesleğim, ben mobil ustasıyım. Ne bel? Evet, gittiğim olduğum hekimlerden... Özün yontalıyırsan evet, o taktaları, evet, öyle onun evet. Zadına çeşmişsen. Evet, evet. Sinemde oluşan tozlardan ve balgam burada temizlendi yani şükür şu anda iyiyim. Çok şükür, çok şükür. Sana problemin ne kaba? Bana dermişim asma. Ne yaşın var? 26. 26. Geçmiş olsun. Sağ ol, sağ ol. Adın neydi sende? Yaxan. Yaxan, sen oradan gelmişsin? Bakıdan. Bakıdan, ha. Bak, yaxşı. Doktor, demeli xəstə gəlir burada. Yani yatır, durur, yemək yer, neyinir? Onu biraz da izah edin. Yani, dərman malicəsiyle yanası. Yani bu şaxtada malicə, spiroterapiya adlanır malicəsi. Əsas təsir edən amil də buradanın mikroklimatıdır. Sadəcə xəstə gəlir, istər saat 11-də yataq rejimidir. Saat 7-də servizimiz gətirir, avtobuslarımız. Yəni o müddət istəyir televizora baxsın, aşağıda gəlsin,
və yaxud da kitab oxusun, ancaq ondan sabaha kimi, saat 7-yə kimi yatmağı. 8-10 saatin mütləq yatılmalıdır. Yəni, orqanizm sakit olur, onda təsir güclü olur, yoxsa? Yox, ən əsası da odur ki, tutmaların ən çox, istər ümumiyyətlə, ürək dama sistemi olsun, ya mədə bağırsaq sistemi olsun, o krizlər ən çox gecə vaxtlar olur. Doktorcan, dəyəri məlumatlara görə sağ olun. Bilməyənlər də bildik ölkəmizdə belə gözəl məkan var. Allahın yaratdığı təbii nemətdir, gəlib yararlanmaq lazımdır. Ehtiyacı olanlar kaş yolunuz düşməsin, ehtiyacınız olmasın, amma bu da bir reallıqdır, günümüzün reallıqı ki, bu xəstəliklərdən əziyyət çəkənlər var və Naxçıvan da buradan muradı. Bakıdan minirsən təyyarə, bir saatdan sonra buradasan. Naxçıvan şəhərindən də məsafəsi 12 kilometrdir. 15-20 dəqiqə maşından uzağı yol gəldi. Mən söylədiyim xəstəliklərdən də, yəni tənəffüs yollarının qeyri-spesifik xəstəliklərdən əziyyət çəkənlərin müraciət etməsini gözləyirik, həm də canla başla qulluq eləməyə hazırıq. Allah var eləsin. Sağ ol. Son olaraq istəyirəm ki, Oktay abi, sənin də ailən yəqin darıxıb Türkiyədə səndən, sizinkilər də Bakıda. İstəyirəm əlimizi qaldıraq həm evinizə, ailənizə, dostlarınızı, həm də bizi izləyən hər bir kəsə öz salamlarımızı çatdıraq. Həqiqətən də bu torpaqlar nəqşi cahandı. Cahana, dünyaya öz naxışını vurmuş bir diyardı, Eldobadı, Naxçıvan. Əziz deyənlər, bir saat boyunca sizə Naxçıvan şəhərində bir-birindən maraqlı yerləri, insanları göstərdik, tanış elədik. Naxçıvan maceralarımız davam eləyəcək. Gələn həftə yenə də Naxçıvanda olacaq. Muxtar Respublikanın başqa rayonlarına, kəndlərinə gedəcəyik. Hər bir Eldobada, başlıqda dediyim kimi, bizi bir-birindən gözəl insanlar, maceralar gözləyir. Odur ki, gələn həftə yenə də Naxçıvan maceralarımızı izləməyi unutmayın. Gələn həftə yenə də bu gözəl diyarda görüşmək diləyi ilə özünüzdən müğayyət olun.